Salam əziz izləyicilərimiz, Xəzər rayonu Binə qəsəbəsində 160 nömrəli marşrutunun tam yaxınlığındayıq. Belə bir gözəl evimizin təqdimatındayıq. Kommunallar yerindədir. Bunun darvaza hissəsi həyətinə rahatlıqla bir maşın yerləşir əziz izləyicilərimiz. Gördüyünüz kimi evimiz çox gözəldir, çox gözəl bir dizaynla işlənilib. Pilləkən ağlayla yığılıb, pəncərələr panorama. Əziz izləyicilərimiz, yer laminatdır. Girən kimi koridor, koridorun sağında belə bir mətbəxi var. Mətbəx çox genişdir. Radiatorlarına qədər, kombisinə qədər yerindədir. Bu evimizin bir yataq otağı da əziz izləyicilərimiz. Gördüyünüz kimi yataq otağı da çox gözəl. Aboylar zövqə uyğun qurulub. Bu evimizin ikinci yataq otağıdır. Gördüyünüz kimi yataq otaqlar hamısı patologlar gözəl dizaynla işlənilib. Evimizin sanitar və sanzor qovşağı, əziz izləyicilərimiz, gördüyünüz kimi aksesuarlarına qədər yerində. Bu da evimizin, əziz izləyicilər, qonaq otağıdır. Qonaq otağı da gördüyünüz kimi çox gözəl, möhtəşəm bir qonaq otağıdır. Əziz izləyicilərimiz, gördüyünüz kimi patologlarına qədər figurlu, pəncərələr, panorama. Evimizin start qiyməti 65 min manata deyilir. Real alıcı gözəl bir endirim olur. Bu ev kimə maraqlı, buyurub əlaqə saxlasın.